Rəşid Kamiloğlu. Axşamınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, çox hörmətli qonaqlar, xanımlar və cənablar. Ey bu millətin tarixini, keçmişini çiynində gələcəyə daşıyanlar. Ürəkdən sizi salamlayıram. Böyük Allahın salamı olsun sizlərə deyirəm. Ona görə mən dedim ki, siz bu millətin keçmişini çiyninə alıb gələcəyə daşıyırsınız. Saz bu millətin keçmişidir. Aşıqlar keçmişi özündə cəm eləyəndir. Siz də onlara qiymət verib, diqqət verib onları gələcəyə daşıyanlarsınız. Eşq olsun sizlərə. Keçmişini görməyənin gələcəyi kör olar deyiblər. Eşq olsun bu millətə. Mən öncə Azəri ürəkdən təbrik edirəm. Bilirsənmi, o insan xoşbəxtlik ümumiyyətlə həyatda ani bir şeydir. Gəlir, gedir. Mən bugün xoşbəxtəm. Niyə xoşbəxtəm? Ona görə ki, bu millətimi 1000 illərdir yaşadan və 1000 illərdir yaşadacaq və heç bir millət tərəfindən təcavüzə uğramayacaq bir alətlə, bir silahla deyərəm mən, bir yerdəyik, bir aradayıq və onun təntənəsinə toplaşmışıq. Özdə Azər kimi, Azərbaycanın ilk 4 hərfini adında daşıyan bir oğlan kimi bir aşığın gecəsinə toplaşmışıq. Bax, bu xoşbəxtlikdir. Mən bugün xoşbəxtəm. Bilmirəm, 1 saat çəkəcək, 5 saat çəkəcək. Xoşbəxtəm və inanın bu məclisə gələndə, üzr istəyirəm Nazilə. Bizə 3 dəqiqə veriblər, ikisini danışdın. İnanın bu məclisə gələndəcə qələmə aldığım bir şeiri deyim, amma bilmirəm ona şeir demək olar. Ürəyimin səsini demək istəyirəm. Sanki, Azər, mən sassız şeir demirəm. Yanıma ki, qadın amsa. Sanki bülbül dilə gəlir. Aşıq Azər oxuyanda, saz özü də heyrətlənir. Aşıq Azər oxuyanda, səsi səsdöy, şəlalədir. Azər kələm, saz lələdir. Ürəyimə o dələdir Aşıq Azər oxuyanda. Öz yolumdan saxlar məni, haraylayar dağlar məni. Ürəyimdən dağlar mənə Aşıq Azər oxuyanda. Arzu edirəm Aşıq Azərin səsi qoy düşmənlərimizi dağlasın inşallah. Məni susturan da, dindirən də sən. Sinələr üstündə naz eylə, naz, naz. Məni ağladan da, güldürən də sən. Ey boyu sürahi, beli incə saz. Sənin qüdrətindir məni yaşadan. Varlığın ayırır pisi yaxşıdan. Niyə yoxdur sənin tayın, yaşıdın? De, nə doğulubdu səndən öncə saz? Səndə bir tilsim var, söylə nə işdir? Səni yaradanın yeri behişdir. Çəmənlər donunu daim dəyişdi. Ey gülü solmayan zərif, qönçə saz. Dağların qarı da əridi getdi. Yarpaqlar torpaqda çürüdü getdi. Dinsizlər yanından yeridi getdi. Sən Tanrı bəxş edən nursan, məncə saz. Ey boyu sürahi, beli incə saz. Bir dağır əhlinin Səlim sinə dəftər yazır ki, bir dağır əhlinin dağ sinəsində anası zahu təşmələrsən, ay saz. Nə hikmət vardı ki, sənin səsində könlümü odlara bələrsən, ay saz. Zilin meydan açar, bəmin oddanar. Sənin hər ləhcəngdə ürək dadlanar. Xəyal pərvazlanar, könül şadlanar. Elə ki, sən vəzdə gələrsən, ay saz. Səlim tək sinəndə var sevda yusud. Sənin meydanında nə kəmal, nə ud. Gah dəhdli kərəmsən, gah dədə qorqud. Nələrsən, nələrsən, nələrsən ay saz. Bir dağır əhlinin dağ sinəsində anası zahu